Təsəvvür edin, evinizin düz yanından çirkab sularının axdığı büyük kanal keçir və bu azmış kimi ora məişət tullantıları, hətta heyvan qalıqları atılır. Vəziyyətdən bəhs etdikcə yayılan pis qoxunu düşünmək elə də çətin deyil. Yaranan antisanitar vəziyyət sakinləri lap təngə gətirib. Mən vərəm olmaq istəmirəm, yaşamaq istəyirəm. Ölü qoyunları fermada atır orub. Yeni Ramana ərazisində çirkab sularının axdığı, ucu bucağı bilinməyən üstü açıq kanaldır. Elə onun bu vəziyyətindən istifadə edənlər ərazidə bu formada antisanitar vəziyyət yaradırlar. Fermalardır, fəaliyyət göstərir. Yəni onlar da gördüyünüz kimi uzağa getməyək. Tullantılar da hamısı suyun içinə düşüb. Toyuq firması, buradan mal firmaları. Valla kəsirlər, tullayırlar hamısını kanala, dərilərini, başlarını, idən boğuluruq. Ərazidə olan fermaların atdığı tullantılar bütün kanal boyu axıb gedir. Hətta ətrafa da bir üfunət qoxu yayıb. Amma kanalın bu hissəsində artıq gəlib o tullantılar ilişib qalıb. Həmin o heyvan qalıqlarını burada aydın şəkildə görmək mümkündür. Tövlədən orada truba çəkiblər kanalı. Ölü qoyunları fermada atır ora, biz də yaşaya bilmirik. Nə qədər onlara deyirik ki, təmizliyə baxın da, yaşayırıq, uşaq da var, böyük var. Riayət olunsun da, təmizliyə heç bizə heç fikir vermirlər. Daha bə bizim körpə uşaqlarımız gəlib necə bu iyidə yaşasın? Ərazidə olan fermalara yaxınlaşıb vəziyyəti bir də onlardan öyrənək dedik. Bəziləri qapını üzümüzə açmadı. Açanlarınsa cavabı belə oldu. Qoyunumuzdan atmırıq ki, atılmaz. Amma atılmaz. Amma bir dənə biz deyilik ki, bir dənə biz atsaq da ora peynizat tökülür. Meşoq uşaq deyil, yığılır bana arabaya. Yığılır meşoğa, kamaza qoyuruq, götürür gedir toqlar. Yox, qab olmalıdır ki, qaba tökülür. Hanı da var mı? Yox. Elə əsas problemlərdən biri də budur. Ərazidə məişət tullantılarını atmaq üçün zibil qutuları yoxdur. Ən yaxın zibil qutusuna getmək üçün sakinlər uzun məsafə qət etməliyik deyirlər. Gedə bilməyənlərsə tullantılarını yenə kanala atırlar. Millət ora atır, yer yoxdur, hamı gətirib ora dökür. Elə biz də bura atırıq çox vaxt. Cəmat yenəməlidir, cəmat da qınamalı deyil, hara atmalıdır. Gətirib zibil qabı qoyub, kanalın üstü örtülsə yaxşı olar. Antisanitar vəziyyətdən Ekologiya və Təbii Sərvətlər Nazirliyi də xəbərdardır. Mövzu ilə bağlı araşdırma aparılacağı bildirildi. Azərsu Açıq Səhmdar Cəmiyyətindənsə həmin ərazidə kanalizasiya infrastrukturunun olmadığı deyildi. O da bildirildi ki, kanal onların balansında deyil. Ümumilikdə bu il üçün sözü gedən ərazidə kanalizasiya infrastrukturunun çəkilməsi layihəsi nəzərdə tutulmayıb. Bəlkə suallarımıza Ramana Bələdiyyəsi cavab verər deyə ora yollandıq. Dedilər, ərazi bizə yox, Xəzər rayonuna aiddir. Burada da aldığımız cavab fərqlidir. Olmadı. Bu dəfə də deyildi ki, suallarınıza Suraxanı rayonunda cavab tapa bilərsiniz. Yeni Suraxanı bələdiyyəsindənsə şifahi olaraq bildirildi ki, məsələ araşdırılacaq. Hər halda biz də problemi diqqətdə saxlayacağıq. Nərgiz Elmanqızı, Xəyyam Kərimli, ARB Xəbər.